Ötən ilin bu vaxtı vətən müharibəsinin başlamasından 14 gün ötürdü. Müharibənin miqyasının genişlənməsi, Azərbaycanın işğal altında olan torpaqlarını ard-arda işğaldan azad etməsi, Ermənistan və onun havadarlarını qeyri yollar axtarmağa vadar edirdi. Azərbaycan ordusunun davam etdirdiyi hücum əməliyyatı nəticəsində düşmənin xeyli sayda canlı qüvvəsi, 13 tankı, 4 ədəd BM 21 qrad yaylım ateşli reaktiv sistemi, 6 ədəd D20 D30 topu, 3 ədəd 2 S3 Akasiya özyeriyən artilleriya qurğusu, 2 ədəd M55 Zastava Zenit qurğusu, 2 radiolokasiya stansiyaları və radioelektron mübarizə vasitələri dəqiq ateşlə məhv edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Azərbaycan Prezidenti İlham Əliyev Rusiyanın RBK televiziya kanalına müsahibə verib. Müdafiə Nazirliyinin verdiyi məlumata görə, humanitar ateşkəs rejiminə əməl etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri günorta saatlarında Tux kəndi istiqamətindən Hadrut qəsəbəsi, Aragül və Banazur istiqamətlərindən Cəbrayıl istiqamətində hücuma cəhd göstərib. Bölmələrimizin qabaqlayıcı tədbirləri nəticəsində xeyli sayda canlı qüvvə və döyüş texnikası itirən düşmən geri çəkilməyə məcbur edilib. Müdafiəni düzgün təşkil edən bölmələrimiz düşmənin irəliləməsinin qarşısını alıb, onu tələyə salaraq darmadağın edib. Düşmənin 38 nəfər canlı qüvvəsi, 2 ədəd BM 21 qrad yaylım ateşli reaktiv sistemi, 7 ədəd topu və sursatla dolu 2 yük maşını sıradan çıxarılıb. Azərbaycan ordusu Qubadlıda düşmənin S-300 idarə etmə sistemini məhv edib. Ermənistan ordusu cəbhənin Ağdərə, Tərtər və Füzuli-Cəbrayıl istiqamətlərində hücuma keçməyə cəhd göstərib. Eyni zamanda bir sıra yaşayış məntəqələrimiz Ermənistan silahlı qüvvələri tərəfindən artilleri ateşinə tutulub. Azərbaycan ordusunun bölmələri düşmənin bütün hücum cəhətlərinin qarşısına qətiyyətlə alıb. Ateşkəs rejimini pozan düşmənin zirehli və digər hərbi texnikası, tank və artilleriya bölmələri, ateş nöqtələrinə çıxardığı ağır artilleriyası, döyüşə hazır vəziyyətə gətirilən Zenit raket kompleksləri Azərbaycan ordusu bölmələrinin dəqiq ateşi ilə məhv edilib. Ermənistan ərazisindən Mingəçevir istiqamətində atılan 9K-72 Elbrus əməliyyat taktiki raket kompleksinin ballistik hədəfi Azərbaycan hava hücumundan müdafiə sistemləri tərəfindən zərərsizləşdirilib. Düşmənin havada müdafiə sistemini yönəldən Xocalı yerləşən ən bahalı 19 J6 radiolokasiya stansiyası məhv edilib. Ordumuz cəbhədə düşməni dəmir yumruqla əzdikcə, onlar dinc əhalini hədəf seçirdi. Amma bu, 30 illik həsrətdən sonra bizi dayandıra bilməzdi. Çünki biz hər şeyə hazır idik. 30 il məhz bugün üçün hazırlanmışdıq. 30 gündən sonra isə arzuladığımız xəbəri alacaqdıq. Qələbə xəbərini.